Hacızade. Onların ustadını sonda eşidəcək, amma indi istəyirəm ki Güləz xanım sözü sizə verək. Köməkliyim. Mənim halıma düşəcək yenə. İstəyirsən biz seçək. Zəifi seçək, hə? Zəif yox da. Zəif yoxdur. Belə bir balaca bir şey oldu. Bu mahnı hamımızın dilimizdədir. Həqiqətən bir şuardır, bir insanlara çağırışdır. Bəli. Həqiqətən də gözəl sözlər, möhtəşəm bir əsər. Müəlliflərə dəhşət təşəkkür düşür doğrudan. Və sizə də təşəkkür belə düşür ki, siz öhdəsindən gəldiniz. Mən öz səsim batıb. Həyəcandan səsim batıb. İlqar müəllim, siz necə düşünürsünüz? Tənqidlik nəyisə var idi mi? Var idisa, deyə bilərsiniz. Bu mahnıda bu qədər boğaz eləmək olmaz. O frazaların axırında düşünürəm. Yəni orada daha düz notlarla ifa olunsaydı, daha üsyankar səslənərdi bu əsər. Musiqi dilində bu ifaya kiçik bir məsləhət və söz deyilir ki, səliqəsiz ifa deyirlərdir. Yəni, bunu hər bir şey var, bütün imkanlar var, notlar yerli yerində. Sadəcə olaraq bir peşəkarlıq nöqtəyi nəzərdən səliqəsizlik var. Yəni ki, səliqə səhmana salmaq lazımdır. Amma ifaya söz ola bilməz. İfaya söz ola bilməz. Səs gözəl, səsdə hər ikisində də səs gözəl. Çox gözəl. Biz bunu, bu bilirsiniz necədir? Bu ustada bildirilən iradı yoxsa necə? Yox, qətiyyən. Yəni, ifaçılar özləri istədiyi kimi yəqin ifa ediblər bunu. Nəhayət ki, sizin də şəraitiniz yarandı məni atəşə tutmağa, söz atəşinə. Əvvəla, mən ustadların fikirləri ilə əlbəttə ki, razılaşıram. Çünki, maşallah, razılaşmaya bilmərəm bunu onların sənəti, təcrübəsi və s. və s. və s. üstünlükləri deyir. Belədir də, insan, biz ailədə də beləyik. Valideyn deyəndə, nədənsə müəyyən o çatışmazlıqları deyəndə, hə, hə deyirik, amma eşitmirik. Kənardan deyiləndə eşidirik. Mən belə gəlir ki, gərək mən məşqdə digər ustadları dəvət eləyərdim. Bək onları eşidərdiniz. Səyir, xəbərim var, bizə sataşır. Yox, valla yox. Çünki, bax, Əbdülhüseyn seçiləndə İlqar müəllim xatırlayırsınızsa, dedik ki, çox xırdalıqlar eləyirsən, biraz çərçivə lazımdır, biraz. Xudayar təsnif oxumuşdu. Bəli, Xudayar təsnif oxumuşdu. O dedi ki, mən xarakterci beləyəm, hərbiçi olub vaxtı ilə və xarakter olaraq çərçivəyə sığan oğul deyiləm. Amma mən dedim ki, hərbiçi olsam da səhnənin öz qanunları var. Məşqdə də belə ifa edirdilər, yoxsa indi bir improvizasiya baş verdi? Məşqdə əvvəldə var idi belə bir şeylər, amma biz Əbdülhüseynə demişdik ki, Əbdülhüseyn, bir az azaldıq, yəni bir az qaydasında və Rabillə də məşqdə, necə deyim, Rabildə o üsyankarlıq yox idi və deyirdim ki, Rabil, bir öz bu tələsin insanlar, çağırırsan sən, bir üsyan deməkdə bu çağırışdır da, bir ürəklə çağıracamadır, bir də tələsin, baxın da gör, görün tələsə bilirsinizsə tələsin, görün, baxın da, tələ belə, tələsin insanlar. Bu, bir az burada Rabildə də xarakter çatışmazlığı gördüm, amma ifa... Samirə xanım, o tələsin insanlar deyirsiniz, biz də tələsirik. Buradakı insanlar da tələsir, elə onlar da tələsir ki, siz seçiminizi edəsiniz, ona görə də seçim vaxtıdır. Samirə xanım, növbəti mərhələdə bu iştirakçılardan hansının adını mən bu səhnədə elan edə biləcəyim? Əbdülhüseyn yoxsa Rabil?
bir iki karşı durma var ki, onları karşı karşıya koymağa belə peşman olmuşam ki, niye mən bunları karşıya karşıya koydum? Ve o karşı durmalardan en çetinlerinden birincisi elə sizsiniz. Ve o peşmanlığın neticesi bugün kim olacak? O adı bize söyleyin. Gəlin, mən sizə kömək edeyim. Cümlənin əvvəlini mən gətirirəm. Növbəti mərhələyə davam edirəm. Digər rəqibləri nəzərə alaraq səbəbini açıqlamaq istəyirəm. Digər rəqib komandamın komandasında olan ifaçıları nəzərə alaraq Əbdülhüseynlə davam edirəm. Əbdülhüseyn İsmayılov! Sizə təbriklər, müvəffəqiyyətlər. Buyurun, ustadlara sarı. Təbrik edirik, təbrik edirik. Təbrik edirik. Rabil, bu qarşı durma haqqında ustadların hər biri geniş-geniş danışdı. Amma indi danışmağı üçün sizin vaxtınızdır. Buyurun. Mən ilk öncə təşəkkür edirəm mənim üzərimdə böyük əziyyət əmək olan Samirə xanıma. Gəlin, o Samirə xanımı rəydən alqışlayaq. Mən şad oldum ki, bax, belə gözəl layihədə iştirak etdim. Mən çox sevinirəm və mən bunu özümə bir uğur bilirəm. Ki, həqiqətən də Samirə xanım kimi mənim bir müəlliməm oldu. Mən bunu özümə bir fəxr bilirəm, sizləri tanıdım. Və çox sağ olun, hər birinizə təşəkkür edirəm. Var olun. Rabil, biz təşəkkür edirik ki, bu layihədən yol saldınız. Göygölə çoxlu salam aparın. Təşəkkürlər. Canım, sağ olun.